Sabahın xeyir olsun. Artıq sosial şəbəkələrdən hamıya məlumdur ki, oktyabr ayının 8-də Milli Şura Bakı Şəhər İcra Hakimiyyətli qarşısında piket keçirilməsinə icazə istəmişdi və həmin icazəni də Bakı Şəhər İcra Hakimiyyəti onlara vermişdi. Piketin keçirilməsi üçün Milli Şura tərkibindən və Azərbaycan Xalq Cəbhəsi Partiyasından məlum insanlar müraciət ediblər. Onlar məlumdur hamısı, ərizədə ad familiyalarını göstərirlər. Və o da məlumdur ki, artıq 10 günə yaxın bir müddətdir sosial şəbəkələrdə həmin piketə kütləvi çağırışlar edilir ki, hamı piketdə gəlsin, piketdə iştirak etsin. Mən elə belə danışma xatirinə danışmayacağım. İki kəlmə ilə, qısa, lakanik, uzaqbaşı bu çıxış 3-5 dəqiqə çəkəcək. İzah verməyi vacib hesab elədim, zəruri hesab elədim. Qanundan çıxarışı xatırladacağım sizlərə. Piket düzəldənlər 50 nəfərdən çox olmamalı. Piket edilən obyektin girişinə 10 metrdən yaxın məsafədə yerləşməməli. Piket edilən obyektdə giriş və çıxış üçün maneələr yaratmamalı və 10 wattdan yüksək olan səs gücləndirici qurulardan istifadə etməməlidirlər. Bu, qanunun tələbidir. Hamıza da məlumdur ki, elə həmin qanunun tələbinə görə piket, nümayiş, miting, toplanış keçirilən yerlərdə hüquq mühafizə orqanları asayişin qorunmasını təmin etməli, təhlükəsizliyi təmin etməlidirlər. Bax, diqqət edin, qanun bir mənalı şəkildə göstərir. Keçilərin sayları 50 nəfərdən yuxarı sayda olmamalıdır. Mən hesab etmirəm ki, ərizəçilərin mənsub olduqları qurumda kifayət qədər peşəkar təcrübəli hüquqşünaslar yoxdur. O qurumda kifayət qədər peşəkar və təcrübəli hüquqşünaslar var. Belə olduğu halda hamını kütləvi halda ora çağırmaq əslində piketin pozulmasına mümbit şərait yaratmaq deməkdir. Niyə? Ona görə ki, həmin qanun artıq hüquq mühafizə orqanı əməkdaşlarına hüquq verir ki, 50 nəfərdən yuxarı sayda piketçi görən kimi yaxınlaşsın. Qanunvericilikdə nəzərdə tutulmuş qayda da tələb etsin ki, piketi dayandırır. Bəli, bu da qanunun tələbidir. Əgər orada piket dayandırılmayacaqsa, polisin və yaxud da qeyri hüquq mühafizə orqanının qanuni tələblərinə əməl edilməyəcəksə, mütləq ortaya çıxacaq ya inzibati xəta və yaxud da cinayət məcəlləsinin 233-cü maddəsinin və 351-ci maddəsinin tərkib əlamətləri. Bax, bunu bilə-bilə kütləvi halda o insanları ora səsləmək kimə və nə üçün lazımdır? Əgər belə hal baş verəcəksə, onda yeganə bir vəziyyət qalacaq. Ay haray, ay dünya, baxın, icazəli mitingə, diqqət edin, mitingə, piketdə deməyəcəklər, mitingə, icazəli mitingə polis müdaxilə elədi, bizi şərlədi, həbs etdi. Bax, bu nəticə üçün bütün bu oyunları, sözü nəsil mənasında oyunlar, ona görə oyun deyirəm ki, orada kifayət qədər peşəkar hüquqşünaslar var, qanunu bilənlər var, başlarının küsanı məhkəmə proseslərinə aparıblar. Onlar görmürlər ki, bu çağırışların nəticəsi o cür ola bilər.
o piketti, miting değil ki on binlerle sayda insanlar gelsin, iştirak etsin, iştirak etmeye korkulursun. Orada en çoku 50 nəfərin iştirakı nəzərdə tutulur ki, o 50 nəfər olacaq hüquqlu. 51 və yaxud da ondan yuxarı sayda olduqda dərhal polis yaxınlaşacaq və deyəcək ki, siz qaydaları pozdunuz, piketi dayandırın, dağılışın. Bax burada da dartmaya xam cırıldı başlayacaq. Bütün bu dartmaya xam cırıldılar kimə hesabat vermək üçündür. O hesabatı kimin üçün hazırlayırıq? Əgər həqiqətən də Milli Şuranın piket keçirtməsinə mümbit şərait yaratmaq istəyiriksə, anlamalıyıq ki, orada 50 nəfər kifayətdir. Həmin o razılaşdırılmış məkanda dayansın, öz etirazını bildirsin. Bu 50 nəfər də təbii ki, Milli Şurada kifayət qədər hələ 100 dəfələrlə, 1000 dəfələrlə artıq onların özlərinin üzvləri var və ərizəçilər də mütləq və mütləq ərizə yazanda piket iştirakçılarının saylarını göstərməyə borçlu idilər. Əgər həmin ərizədə piketdə iştirak edəcək insanların sayı göstərilməmişdirsə, Bakı Şəhər İcra Hakimiyyəti o ərizəni məhz o səbəbdən də geri qaytarmağa haqlıydı. Geri qaytarmayıb. İcazə verib, məkanı da göstərib, öz də qanuna uyğun göstərib, əsaslandırıb. Belə halda kütləvi olaraq insanların ora səsləndirilməsinə, çağırılmasına ehtiyac yoxdur. Əgər ehtiyac yoxdur və bu faktdırsa, onda niyə o piketin ərizəçiləri, sosial şəbəkə istifadəçiləri də hamısı, sosial şəbəkədə çıxış eləmirlər və yaxud statuslarda qeyd eləmirlər ki, kütləvi halda insanları ora çağırmağın zərurəti yoxdur. Xeyri yoxdur, əksinə ziyanı var. Bəli, mən tam məsuliyyətlə deyirəm, insanların kütləvi halda ora çağırılması piketin dinç, sakit keçirilməsinə, baş tutmasına yox, qarışıqlıq düşməsinə, baş tutmamasına, qanunun mənasını anlamayan günahsız insanların cərimələnməsinə və yaxud da həbs edilməsinə xidmət edir ki, bu xidmət də yekun olaraq kimlərə hesabat üçündür, onu qoy, düşünənlər özləri düşünsünlər, fikirləşsinlər, tapsınlar. Bu elə bir məsələdir ki, bu, bəzilərinin düşündüyü kimi paça arasında olan qeyrətdən ibarət deyil. Bu, qanundur. Bu, qanunun tələbidir ki, bunu anlamaq üçün heç peşəkar olmağa ehtiyac yoxdur. Qanunu bilməmək məsuliyyətdən azad etmir. Bu, bir kəlmə kifayətdir. Bütün qanunlar məntiq üzərində qurulur, məntiq üzərində dayanır. Bir halda ki, 50 nəfərlə bu piketi keçirtməyi qanun nəzərdə tutur, əmin 50 nəfər öz etirazını bildirsə, elə o hamının əbəzindən etiraz bildirmək deməkdir. Bir halda ki, belədir, onda ora 50 nəfərdən yuxarı kütləvi surətdə hamını səsləmək əslində ərizədə göstərilmiş mahiyyətə yox, digər pərdə arxasında olan mahiyyətə xidmətdən ibarətdir. Sağ olun, səhər-səhərdir, canınız sağ olsun, ömrünüz uzun olsun, salamat qalın. Paylaşım bacardıqca paylaşım eləyin. Onsuz da indi 5 nəfər, 3 nəfər baxırsa, günün axırına və həftənin axırına minlərlə baxıcı olacaq, baxacaqlar. Hamı aydınlaşacaq. Hələlik ayın 4-üdür. 4 sutka var ayın 8-inə. Qoy bilməyənlər bilsinlər ki, piketin baş tutması üçün, məqsədə çatılması üçün 50 nəfərdən artıq insanın ora toplaşması zərər gətirəcək. Qaşınmayan yerdən
qan çıxardacaq ki, o da heç vaxt nə bu cəmiyyətə, nə insanlara, nə o piket üçün ərzəşilərin özlərinə xeyir gətirməz, zərər gətirər. Salamat qalın.